Salam dəyərli izləyicilər, bugünkü videomda sizlərlə tortların, kekslərin, eklerlərin üzərini bəzəmək üçün ideal şokoladlı glazur reseptini paylaşacağım. Gəlin başlayaq. Pişirəcəyim qazana 2 dolu xörək qaşığı kakao, 4 xörək qaşığı şəkər tozu və 1 yüngül xörək qaşığı qarğıdalı nişastası əlavə edib qarışdırıram. Üzərinə 1 stakan soyuq süd əlavə edib düyünləri açılana kimi qarışdırıram. Sonra 1 stakan süd daha əlavə edirəm. Ocağın üzərinə yerləşdirirəm. Az xodda dayanmadan qaynara düşənə kimi qarışdırıram. Kütlə hələ tam qaynara düşməyib, amma gördüyünüz kimi artıq qatılaşmağa başlayır. Qaynara düşən kimi üzərinə 20 qram, təqribən 1 dolu xörək qaşığı kərə yağı əlavə edirəm. Əriyənə kimi qarışdırıram. İstəsəniz bu mərhələdə 50 qram sevdiyiniz plitka şokoladdan da əlavə edə bilərsiniz. Yağ tam əridikdən sonra yarım dəqiqə daha qarışdırıram və qazanın altını söndürüb soyumağa qoyuram. Glazur ilıq olub 40 dərəcə istiliyə çatdıqda istədiyiniz şirniyyatın üzərini bəzəyə bilərsiniz. 40 dərəcədə glazur belə bir qatılıqda olur. Siz əgər daha duru olmasını istəyirsinizsə, o zaman 50 dərəcə istiliyə çatdıqda istifadə edin. Ümid edirəm ki, video sizlər üçün faydalı olacaq. İzlədiyiniz üçün təşəkkür edirəm.